qeyd etmək istərdim ki, osteoxondroz hal-hazırda xəstəxanalara müraciət edən xəstəxanalar arasında daha çox müraciət edən problemlərlə üzləşdiyimiz xəstəliklər sırasındadır. Ekranda da canlandırsa qeyd etmək istərdim ki, 21-ci əsrin artıq bu artan xəstəliklər arasında yer almaqdadır. Belə ki, insanlar həyatlarında 80%-dən çoxu bir dəfə də olsa osteoxondrozla əlaqədar ağrıdan əziyyət çəkməkdədirlər. Osteoxondrozun başqa tibb adı nədir? Dejenerativ disk xəstəliyidir. Zəhmət olmasa ekranda canlandırsınlar. Aha, görüntülərimiz də gələcək birazdan. Dejenerativ disk xəstəlikləridir. El arasında isə insanlar bunu duzlaşma xəstəliyi kimi də tanıyırlar. İndi bunun nə qədər duzlaşma ilə əlaqədar olduğu, yediyimiz yeməkdəki duzla əlaqədar olması xəstələrimiz tərəfindən bizlərə testdə sual verilməkdədir. Bunu da ilərlədiyimiz dəqiqələrdə toxunmuş olacağıq. Bəli. Görüntülər olacaq. Əli Osman bəy, siz davam edin. Qeyd etməkdəyik. Qeyd etmək istərdim ki, osteoxondroz adətən 30 yaşdan sonra görüldüyü halda, təəssüflər olsun ki, hal-hazırda bu xəstəliyin gəncləşməyə doğru, cavanlaşmaya doğru getdiyinə görə artıq 18-20 yaşında insanlar belə klinikalarımıza osteoxondrozla əlaqədar, bunun şikayətlərlə əlaqədar müraciət etməkdədir. Qadınlar və kişilər arasında isə bunların rast gəlmə nisbəti demək olar ki, bərabər dərəcədədir. Qeyd etmək istədim, 2009-cu ilə Amerika Birləşmiş Ştatlarında statistikası göstərilir. Poliklinikaya başvurmalar arasında ikinci yerdə, stasionarda yatma yerinə görə üçüncü yerlərdə durmaqdadır. Burada deməli qeyd etmək istərdim ki, osteoxondroz keçməmişdən öncə onurğa sütunundakı olan problemlər, yəni nədən ibarətdir? Onurğa sütunu qeyd etmək istərdik ki, fəqərlərdən və fəqərəsi qığırdaqlardan təşkil olunmuşdur. Və bu qığırdaqların zamanla insan həyatında diqqət etməməsi nəticəsində baş verən dəyişikliklər nəticəsində osteoxondroz xəstəliyi yaranır. Bəli. Bunu da şəkildə ekranda hal-hazırda göstərəcək ki, fəqərlərdə hansı dəyişikliklər gedir. Sol tərəfdə ekranda normal fəqərə göstərilmişdir və bu fəqərə arasında qığırdaq canlandırılmaqdadır. Bu fəqərəsi qığırdaqların arxasında xüsusi bir dəlik vardır ki, sinir dəlikləri dediyimiz. Bu dəliklərdən ayağımıza və yaxud da əlimizə gedən sinirlər keçməkdədir. Amma zamanla biz doğru həyat rejimimizi qurmadığımız halda, qidalamamıza doğru fikir vermədiyimiz halda gördüyümüz kimi fəqərənin kənarları kələkötür hal alır. Osteofitlə el arasında duzlaşma kimi tanıdığımız artıq fəqərə səthi hamarlaşmış deyil, kələkötür olur və fəqərəsi qığırdaq gördüyümüz kimi arxa nahiyədə hündürlüyünü azaltmış olur. Və bunun nəticəsində nə baş verir? Soldakı şəkildə müqayisədə sağdakı şəkildə görünür ki, sinir dəlikləri artıq sıxılmağa başlamış olur. Digər bir şəkildə də açıq bir şəkildə göstərilmişdir. Normal fəqərə göstərilir və fəqərənin arasındakı onurğa kanalı göstərilmişdir. Amma sağ aşağı tərəfdə xəstə insanın onurğasına çəkilmiş şəkil göstərir ki, burada onurğa kanalı oxlarla da göstərir ki, nə qədər daralmışdır. Bu artıq osteoxondrozun müəyyən mərhələlərindən biridir ki, biz buna tibbdə onurğa kanalının daralması kimi qeyd edirik. Təəssüflər olsun ki, onurğa kanalının daralması diaqnozu çox az hallarda qoyulur, bir çox hallarda gözdən qaçınılmış olur. Amma bunun da diaqnostikası bizim üçün önəmlidir. Çünki ilərləyən mərhələlərdə, xəstələrdə əlilliklə fəsadlana bilər. Hansı şikayətlər xəstələrimizdə olarsa, yəni bizdə onurğa kanalının daralması ola bilər deyə özümüzdə şübhə yaransın ki, erkin bir müddətdə doktora müraciət etməliyik. Birinci növbədə bel ağrılarının olması çox önəmlidir. Bel ağrıları hərəkətlə arta bilər və yaxud da hərəkətsiz bir müddətdə də ola bilər. Bel ağrısı olsun və yaxud da olmasın, şəkildə də göstərildiyi kimi bir və yaxud da iki tərəfdə ayaq ağrılarının olması. Təəssüflər olsun ki, bəzən xəstə təkcə baldırın arxasında ağrı olur. Bunu damar genişlənməsi, reumatizm və yaxud da başqa xəstəliklər adını uzun müddətli müalicələr alır, faydasını görə bilir. Bu problemlərdir. Üçüncü ən önəmli şikayətlərindən biri nədir? Ayaqlarda və yaxud da pəncədə uyuşukluğun şeyləşmənin olmasıdır ki, bəzi hallarda bu təkcə baş barmağımızda və yaxud da balaca barmağımızda olan keyliklə də özünü büruzə verir. Başqa önəmli məsələ nədir? Yürümə məsafəsinin azalması, onurğa kanalının daralması stenoz üçün önəmli bir xarakterikdir. Burada da hansı şikayətlər olur? Yaşlı bir qadın canlandırılmışdır. Xəstə ayaq üstə olarkən ayağında olan ağrı, keylik və uyuşmanı qeyd edir. Amma ikinci şəkildə göstərir ki, yeridikcə artıq xəstənin ayağında ağrılar artmağa başlayacaq və xəstə birinci şəkildə nisbətən ikinci şəkildə önə doğru əyilmiş olur. Bu da nə ilə əlaqədərdir? Onurğa kanalında daraldığına görə sinirlərin qan dövranı pozulur. İnsan hərəkət etdikcə qan dövranının lazım olan təchizatını ala bilmədiyinə görə sinir daha çox ağrıdan əziyyət çəkməyə başlayır. Üçüncü mərhələ etibarən isə xəstə nəyə məcbur olur? Məcburən oturaq bir şəkildə istirahət etməyə məcbur olur ki, bundan sonra ağrıları xəstənin bir qədər rahatlana bilir. Bu da onurğa kanalının daralması üçün, stenoz üçün önəmli olan simptomlardan biridir. Deməli, əgər yürümə məsafəmiz gəzərkən ayağımızda ağrı, uyuşma, keyif kimi şikayətlərimiz varsa, yəni onurğa kanalımıza daralmanın ola biləcəyi haqqında bizdə hər hansı bir
nəticəyə gələ bilərik. Burada da diagnostik müayinə olaraq önəmli yerə magnet rezonans tomoqrafiya malikdir. Sol tərəfdə şəkildə göstərilmişdir. Yenə fəqərələr və fəqərəsi qığırdaqlar göstərilir. Göy xətlə artıq sinir dəliyin geniş olması, normal fəqərəsi səviyyə göstərilir. Amma aşağıda qırmızı xətlə, haşi ilə göstərildiyi kimi sinir dəliyi nə qədər daraldığı ekranda açıq-aşkar bir şəkildə göstərilməkdədir. Dar kanalı müalicəsində ilkin mərhələ etibarilə əgər xəstələr klinikaya vaxtını müraciət edərlərsə, dərman müalicəsi və fizioterapevtik müalicə burada çox önəmli rola malikdir. Ancaq gecikdirilmiş mərhələlərdə isə, son mərhələlərdə isə artıq cərrahiyə burada qaçınılmaz olur. Ona görə də erkən mərhələdə əgər xəstələrimiz bizim klinikaya müraciət edərlərsə, bizim klinikada yüksək səviyyədə son təchizatla təşkil olmuş fizioterapevtik bölməmiz vardır ki, bizim burada doktorlarımızın sayəsində həmin mərhələlərdə erkən olaraq müalicəyə başlanılarsa, xəstə faydasını görür, artıq əməliyyata girmiş olmayacaqdır yəni. Əgər vaxtında doktorlar deyən tövsiyələri əməl etməliksə, həyat rejimimizi doğru qurmarıqsa, osteoxondroz fəsadları nə ola bilər? Bu çox önəmlidir. Burada qeyd etmək istərdim, başqa ən böyük fəsadlardan biri insanlar arasında hal-hazırda çox yayılan fəqərəsi disk yırtıqları artıq osteoxondrozun xoşlamadığımız son nəticələrindən biridir. Bunu da ekranda canlandırsalar, görüntülərimizi alsaq gözəl olar. Hansı mərhələrdən ibarət olur? Osteoxondroz artıq tibbi olaraq ardıcıl mərhələdən göstərək. Birinci növbədə bulging dediyimiz bir mərhələ başlayır. Bu mərhələ nədə ibarətdir? Fəqərəsi qığırdaqlar ekranda göstərildiyi kimi aşağıda bu sümüklərdir, fəqərlərdir. Və bunun arasında pulpoz növə dediyimiz növədə və fəqərləri bir-birinə bağlayan vətəli bağlardan ibarətdir, belə deyək. Zamanla nə olur? İnsan osteoxondrozun ilkə mərhələdə özünə fikir verməsə, bu bağlarda xırda-xırda qopmalar baş verir. İkinci mərhələ artıq protruziya dediyimiz mərhələ, çox yayğın olan bir mərhələ nədir? Pulpoz növərin artıq birinci şəkil nisbətən gördüyümüz üçün axmağa başlayır artıq, deformasiya uğrayır. Bu ikinci mərhələdir. Üçüncü mərhələnin artıq nədə ibarətdir? Yırtıq dediyimiz mərhələdir ki, tamamilə bu növə partlayaraq axmağa başlayır ki, bu da nə ilə nəticələnəcəkdir? Artıq insanın ayağında olan sinirlərin sıxışmasına gətirir. Bizim üçün önəmli doktorumuz qeyd etdiyimiz vəziyyətlərdə birindən nələri diqqət edəcəyik? Yüş qaldırarsın, birinci növbədə burada göstərilmişdir ki, hansı hallarda fəqərəsi disk yırtıqları çox yaranır. Sağda üç şəkildə göstərildiyi kimi oturaraqdan əyilərək yüş qaldırma və yaxud da önə əyilərəkdən yüş qaldırma zamanı onurğaya düşən yük sol tərəfdə göstərildiyi kimi 225 kq-a yaxındır ki, ən çox xəstələr bizə bu zaman şikayət edir ki, önə əyilərək yük qaldırmaq istəyirdim ki, artıq bundan sonra kəskin ayaq və yaxud da bel ağrım tutmağa başlayır. Buna görə də bu doktorlarımızın dediyi kimi həyat rejiminin fikir verməsi bizim üçün çox önəmlidir. Hansı əlamətlərimiz olarsa, bizdə fəqərəsi disk yırtıqlarımız və yaxud da qırıcə dediyimiz hal vardır, bu bizim üçün önəmlidir. Ayaq ağrısının olunması çox önəmlidir, amma buradakı ayaq ağrısı bizim üçün önəmlidir. Erkən mərhələdə xəstə oturarkən və yaxud da əyilərkən ayaq ağrıları artacaqdır, amma ilərləyən mərhələrdə isə artıq xəstə heç bir vəziyyətdə rahatlıq tapa bilmir. Pəncələrdə uyuşuqluğun və yaxud da kirliyin olması, yerişin çətinləşməsi, ən son mərhələ etibarilə isə təəssüflər olsun ki, ayaqda iflic və yaxud da paralic dediyimiz halın yaranması bu tip xəstələrdə baş verə bilir. Buna görə də erkən mərhələdə bunun üstlərinə düşmək bizim üçün çox önəmlidir. Burada indi bir video canlandırılacaqdır. Videoda artıq onurğa sütununa gedən patologiyalar ətraflı olaraq izah olunur. Bir insan onurğası canlandırılır, fəqərlər göstərilir. Burada fəqərəsi qığırdaqlar göstərilir və ayağa gedən sinirlər. Disk yırtığı dediyimiz nədir? Bu pulpoz növə axaraqdan ayağa gedən siniri sıxır. Orada elektrik çarpması kimi bir hal göstərilir. Bu da nəyə gətirib çıxardacaqdır? İnsanın hər iki ayağında və yaxud da ayaqların birində sinirin sıxışması nəticəsində ağrılar baş verir. Son mərhələ etibarilə nə olunur? Əməliyyat olunur. Əməliyyat nəticəsində sıxılan növə gördüyümüz kimi azad olunaraqdan 40-45 dəqiqə ərzində xəstə tamamilə normal həyatına dönmüş olur. Amma bu da önəmlidir ki, hansı hallarda əməliyyat olunmalıdır. Əməliyyatın önünə qoyulması üçün şərtlər önəmlidir. Buna görə də bizim klinikada hər zaman xəstələr bərabər dəyərləndirilir. Maksimum dərəcədə əməliyyatsız yollara üstünlük veririk. Ancaq xəstələrcə gecikdirilərsə, vaxtını müalicə etdirməzlərsə, burada göstərilmişdir. Artan ayaq zəifliyinin olması, müalicəyə davamlı ağrıların olması və çanaq orqanlarının funksiyasının pozulması kimi hallar olarsa, biz artıq xəstədə deməli, erkən olaraq əməliyyatı alırıq ki, xəstələr də bununla, belə demək olar ki, azad olunmuş olsunlar. Əməliyyatın üstünlüyü nədən ibarətdir? Spina anesteziya altında icra olunur, 45 dəqiqə bir əməliyyatdır. 1,5 cm balaca bir yaradan daxil olunur. Əməliyyatdan 6 saat sonra xəstə durur, gəzir. Bir gün sonra evə getmiş olur ki, bu da bizim üçün önəmlidir. İkinci osteoxondrozun fəsadlarından biri nədir, onu qeyd etmək istərdik ki, boyun nahiyəsində olan problemlərdir. Osteoxondrozun ən çox yaranmış problemlərindən biri də boyun nahiyəsində osteoxondrozlardır ki,
Burada da xəstələrdə qeyd etmək istərdim ki, hansı şikayətlər olacaqdır? Boyun ağrısında bu dəqiqə çox yarğındır. Burada xəstədə boyun ağrılarının olması, qollarda və yaxud da əllərdə uyuşuqluğun, keyləşmənin olması artıq boyun ağrısında osteoxondrozun başlanma əlamətlərindəndir. Baş əllənmənin olması kimi şikayətlərin olması artıq boyun nahiyəsindən ki, qığırdaqların qollarımıza gedən və ya da başımıza doğru hərəkət edən sinirlərin sıxışmasının bir əlamətidir ki, bizim üçün önəmlidir. Burada başqa önəmli məqam nədir? Boyun osteoxondrozu nəticəsində çox yayğın olan baş ağrılarının olmasıdır ki, bəzən xəstələr illərlə başını tomografiya çəkdirərəkdən baş ağrısı görə müalicə alırlar, fayda görə bilmirlər. Bunun da bir çox hallarda səbəblərinin biri nə ola bilir? Boyun nahiyəsində osteoxondrozdur. Burada sol nahiyədə şəkildə göstərildiyi kimi onurğa sütunu canlandırılmışdır. Onurğa sütunundan başın əzəllərinə doğru gedən hissi və yaxud da ağrını daşıyan liflər göstərilmişdir ki, burada olan sinirlər sıxılması nəticəsində nə baş verir? Xəstənin başının və yaxud da boynun bir nahiyəsindən başlayaraq alnına doğru davam edən bir tərəfli ağrıların olması burada olan boyun nahiyəsindəki osteoxondrozun əlamətlərindən ola bilir ki, bu osteoxondroz əlamətlərinin nəticəsi əgər irəliləyərsə, əllərdə uyuşma, keyli və əllərin quruması kimi şikayətlər baş verə bilər ki, başqa önəmli simptomlardan biri nədir? Boyun osteoxondrozu nəticəsində ürəkdən başlayaraq beynə doğru gedən, beyni qidalandıran damarlar var ki, bu damarlar 4-dür. Ən önəmli 2 damar nədir ki, hansı ki onurğa kanalının dəliklərindən keçir. Vertebral arteriya dediyimiz arteriyalardır. Sol tərəfdə şəkildə göstərilmişdir, bir xanım göstərilmişdir ki, burada deməli boyun arteriyası yuxarıya doğru davam edir. Ancaq burada olan osteoxondroz, duzlaşma deyir insanlar tanıdır, duzlaşmanın boyun arteriyasının sıxması nəticəsində artıq beyninə olan qan dövranı pozulur ki, burada hansı hallar baş verə bilər? Baş ərlənmədir, baş dönməsidir, sərsəmlikdir, müvazinətin itməsidir. Önəmli simptomlardan biri nədir? Qulaqda olan səs küyün olmasıdır. Və bu xəstələrdə ani yıxılmalar ola bilir ki, ani yıxılmaların da olması bəzi hallarda boyun nahiyəsində olan osteoxondrozun əlamətlərindən ola bilir ki, buna da aid burada bir rengi şəkli göstərilmişdir ki, bildiyimiz kimi boyun nahiyəsində lordoz dediyimiz xüsusi özünə məxsus əyrilik vardır, boyun çökəkliyi vardır ki, bu çökəklik osteoxondrozun fəsadlarının biri olan boyun lordozunun düzləşməsi dediyimiz hal vardır ki, aşağıda göstərilir ki, sol tərəfdə normal boyun əyriliyi, boyun çökəkliyi göstərilir. Ancaq sağ tərəfdə nə göstərilir? Bu çökəklik itmişdir, əksinə önə doğru əyilmişdir və buna görə də artıq bu xəstələrdə boyun nahiyəsində, baş nahiyəsində olan uzun müddətdə ağrılar xəstəni narahat etmiş olacaqdır. Aha. Və bu halda da bizim klinikamızda deməli, bizim doktorlarımız tərəfindən boyun nahiyəsində olan problemlərə görə, baş ağrılarına görə yüksək səviyyədə fizioterapevtik xidmətlərimiz vardır.